Hörmətli tamaşaçılar, hazırda aldığımız bir məlumatı da diqqətinizdə çatdıraq. Füzulinin 4 kəndi və Cəbrailin isə 2 kəndi işğaldan azad edilib. Gözümüz aydın olsun. 8 may 1992-ci il yox, məhz 8 noyabr 2020-ci il. Azərbaycan ordusu, müzəffər ordumuz, sənlə fəxr edirik. Ali baş komandanımız, çox yaşa. Azərbaycan əskəri, çox sağ ol. Çox yaşa. Əziz Şuşa, biz evimizə qayıtdıq. Bugün biz hamımız Qarabağlıyıq. Bugün bizim hamımızın həm ürəyi, həm fikri Şuşadadır. Zəfəri qazandıranlar vətən üçün ölümü gözə alanlardır. Günlərlə gözünü qıpbadan düşmənlə savaşanlardır. Zəfəri qazandıranlar içimizdəki birliyi bizə çıxaranlardır. Ayaq yalan çıxarıldığımız torpaqlara qalib kimi ayaq basanlardır. Mümkünsüzə inanıb alınmaz qalaya bayraq sancanlardır. Zəfəri qazandıranlar gələcək nəsillər üçün ən dəyərli mirası qoyanlardır. 27 sentyabrdan noyabrın 9-na kimi 44 gün içində 5 şəhər, 4 qəsəbə, 286 kənd işğaldan azad edildi. İllərlə masalarda həll oluna bilməyən məsələlər Ali Baş Komandanın bir əmri ilə həllini tapmağa başladı. İllər sonra Azərbaycan tutduğu mövqədən statusla asılı olmayaraq birliyi olduğunu bütün dünyaya eşitdirdi. İllər sonra üçvərəkli bayrağımız Qarabağ səmasında dalğalandı. Azərbaycan xalqı səsini bütün dünyaya çatdırdı. Hər kəs Qarabağ Azərbaycandır şüarı altında birləşdi. Mənfur düşmən Azərbaycan xalqını bezdirmək, incitmək istədi. Yenə sivil insanların yaşayış yerlərinə bombalar yağdırdı. Gəncə və Bərdə şəhərlərində sivil insanlar qətlə yetirildi. Bir daha Azərbaycan xalqı Qarabağ uğrunda şəhid verdi. Amma bezmədi, əyilmədi. Asta basın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda sönmüş şəhid nəfəsi var. Qurban olum yavaş edin. O dağlarda, o daşlarda, qalaşanla bibananın dağlar boyunda yavası var. Sənə zəfər yaraşır, bugün hislərin yarışır, sevinçlə qəhər qarışır. Sən qalibsən Azərbaycan, səmada quşlar sevinir. Güneşin ayın sevinir, kışın da yayın sevinir. Sen galipsen Azerbaycan, sevikten nefes kesilir. Göğden sanki nur erenir, her yer üç renge belenir. Sen galipsen Azerbaycan, vatanımın yolu açıldı. Bağlanmış kol açıldı, dünyaya zafer satıldı. Sen galipsen Azerbaycan. Harbürüz sevindi, Şam'da azan verildi, düşmenim yaman yenildi. Sen galipsen Azerbaycan, yaşa, yaşa Azerbaycan, yaşa, yaşa Azerbaycan. O gündən bu günə ulduz işinla, gülür deyim əzada şehit bakışı. Bu gün məlhab oldu, bu son bahara, ana duası ilə, ana alışı ilə. Bu gün pəncərdən qolsun qazı ilə, özünə qol qalan pirli zəfəri, ayağı olmayan vətən övladı, qolu ilə gəzirdi bütün şəhəri.